Salam mənim canlarım, hər birinizi salamlayıram. Mən bu günlərim bir dadlı, gözəl, hasant hazırlanan, bişirmədən kabaçki salatı hazırlayıram. Kabaçki salatı çox dadlı, çox gözəl salatdır. Tez də başa gəlir, hazırlanır. Mən kabaçkiləri doğradım, nazik-nazik gördüyünüz kimi. Yaxşı duzladım, qarışdırıram indi duzun. 1 saat qoyacağım qalsın. Onacam mən başqa ədviyaları hazırlayıram. Mən soğan, bir dənə də qırmızı soğan doğradım, duzladım, limonladım. İndi biberləri doğrayıram. Göyərtiləri də, sarımsağı da, biberi də hamısını doğradım, hazırlamışam. İndi başlayıram kabaçkini hazırlamağa. Kabaçkini yaxşı əlimdə əzirəm, suyunu sıxıram. Gördünüz nə qədər suyu çıxdı. Başqa qaba yığıram. Mən indi 3 qaşıq, xörək qaşığı yağ götürmüşəm, duru yağ olmalıdır abzetelinə. Yağın üzərinə mən əlavə edirəm 1 qaşıq paprika, çay qaşığı, 1 çay qaşığı pul biber, qaşığın ucunda acına sarı kök və qoymuşam ocağımın üstünə. Qızdırıram, qaynadıram onları birlikdə. Yağı qaynar, sonra əlavə edəcəm tərəvəzlərin üzərinə. Mən ədviyalardan 1 qaşıq üyüdülmüş kişniş toxumu, 1 qaşıq qarastod, 2 qaşıq pesoq, yarım çay qaşığı duz əlavə elədim. Duzu özüm az əlavə elədim, çünki soğanı da duzlamışdım kabaçkini də əvvəlcədən. Sıxsam da yenə sonra bunu duz çəkiblər canına. 3 qaşıq da sirkə əlavə edirəm. Luboy sirkə, hansı sirkədə, üzüm sirkəsi olsun, alma sirkəsi fərqi yoxdur. Mən isti yağı da əlavə elədim, gördüyünüz kimi. İndi qarışdırıram əlimdə. Yaxşı qarışdırıram. Mən soyvu soğuza nar şərabı əlavə elədim. Nar şərabı buna xüsusi bir dad verir. Turş məzəlik verir, çox dadlı olur. Nar şərabı məndə damaşlıdır. Azərbaycandan göndərib mənə Hacı xanım, bacım. Allah canlarını sağ eləsin, əlləri, qolları var olsun. Mən indi qarışdırıram bu yaxşı salatı. Sonra xaladelniyə qoyub 1-2 saat gözləyəndən sonra nuşcanla nuş edə bilərsiniz. Hazırlayıb yeyənlərin nuş olsun. Çox dadlı, çox gözəl salat. İndi tərəvəzlərin sezonudur. Hər bir həyətdə də buranı yetişir. Körpə buranı dərin hazırlayın.